əziz qardaşlar, bacılar, əziz dünya azərbaycanlıları, mən sizə qarşıdan gələn Azərbaycanla Həmrəli günü münasibətilə, Yeni il bayramı münasibətilə ürəkdən təbrik edirəm və doğma kanalımız Naxçıvan TV vasitəsilə bütün azərbaycanlıları, bütün dünyada yaşayan bütün türkləri bu yeni il bayramı münasibətilə təbrik edirəm və Naxçıvanlarımızı da təbrik edirəm bu Naxçıvan TV vasitəsilə. Uzun ömür, can sağlığı. Necə bu axır illər Azərbaycana düşərli olub, bu düşərlik davam eləyəcək və dövlətimizin, dövlətçiliyimizin ətrafında sıx birləşəcəyi, yenə bizə əl çatmaz bildikləri, o yüksəklikləri biz əldə eləyəcəyik. Yaşasın Azərbaycanımız, yaşasın dövlətimiz. 23-cü ilin uğurları, hətta 20-ci ilin, 22-ci ilin, 23-cü ilin uğurları inşallah 24-cü ildə davam olunacaq. Daha da böyük işlər, daha da böyük vəzifələr bizi gözləyir. Hamımız bir olay, həmrəy olaq, yaşasın millətimiz, dövlətimiz.